Salam, dünyada sahibkarlıq həftəsi qeyd olunur. Qeyd edim ki, bu həftə hər il noyabrın 3-cü həftəsində qeyd olunur. Biz studiyamıza Azərbaycan Sahibkarlar Konfederasiyasının prezidenti Məmməd Musayevi dəvət etmişik. Məmməd müəllim, xoş görürük sizi. Çox sağ olun. Bilirsiniz, ilk öncə bu qlobal sahibkarlıq həftəsinə keçməmişdən qabaq fürsətdən istifadə edib Azərbaycan sahibkarlar adından Ali Başkomandan Cənab Prezident İlham Əliyevə təbriklərimizi çatdıraq və çoxlu-çoxlu təşəkkürlərimizi çatdıraq. Doğrudan da İlham Əliyev Azərbaycan tarixində yeni bir tarix yazdı. 44 günlük tarix Azərbaycan tarixinin 200 illiyinə bərabər, 200 ilə bərabərdir. Və burada yadda qalan çoxlu məqamlar, çoxlu qəhrəmanlıq səhifələri var. Mən sadəcə ikisini qeyd etmək istəyirəm. Onun birinci Cənab Prezidentin o Qarabağ Azərbaycandır. Bu söz artıq nəinki Azərbaycanda, dünyada bir brendə çevrildi. Mən bu günlərdə bizim Özbəkistanlı həmkarımız, Özbəkistan Ticarət Sənaye Fondunun sədri ilə telefon açdım, danışırdım işlə bağlı. Elə salamdan sonra birinci sözü oldu ki, Qarabağ Azərbaycandır. Artıq dünyanın hər yerində Qarabağımız bir trendə çevrildi. Və bəlkə də çoxlu kitablar, yazılar yazsaydı bu qədər Azərbaycanın, Qarabağ Azərbaycanın təşkil olduğunu bildirməz. Nəinki bu bir söz, nə qədər böyük bir və o cümlədən də nida işarəsi, onun da arxasında gəlində bu tam Qarabağı Azərbaycanın ayrılmazsız olduğunu bildirdi. İkinci bir məsələni xüsusi vurğulamaq istəyirəm. Cənab Prezidenti yumruq həmişə göstərir. Dəmir yumruq. Dəmir yumruq. Bu doğrudan da sözün əsl mənasında bir yumruq, bir simvola, bir birlik simvoluna çevrildi. Azərbaycan xalqı elə bir yumruq kimi Cənab Prezidentin ətrafında birləşdi. Və doğrudan da bu rəhbərin ən böyük, ən ali keyfiyyəti nədir? Xalqı arxasından aparmaq. Mən burada vurğuluyorum ki, bu nəinki Azərbaycan xalqını, artıq Türk dünyasını birləşdirdi. Və mən bir il önə geçsək, 2019-cu ilin noyabr ayında, oktyabr ayında Bakıda Türk Dilli Dövlətlərin Şurasının iclası idi və ona kimi deməli Türk Şurasının cəmi 4 üzvü var idi. Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızstan. Və Cənab Prezidentin səyi nəticəsində, onun diplomatik nəticəsində, Özbəkistan da həmin Cənab Prezidentin sədrliyi dövründə bu birliyə üzv oldu. Yəni oldu 5, bir yumruq oldu. Yəni Cənab Prezident Türk dünyasını da bir yumruq kimi birləşdirdi. Və Türk dünyasından bərabər biz qoşulmama hərəkatı neçə ildir yaranmışdı. Ancaq Cənab Prezidentin rəhbərliyi ilə qoşulmama hərəkatı artıq dünyada bir BMT-dən sonra ikinci ən böyük quruma çevrilmiş söz sahibidir. Və burada da Cənab Prezidentin əvəzsiz xidmətləri var. Bu qələbə isə mən necə bilirəm Cənab Prezidentin siyasi, diplomatik və hərbi qələbəsidir. Bütün hərbi 44 gün, bütün hərbi hərəkatlara birbaşa özü rəhbərliyi elədi. Özü bu işin üstündə oldu, mütəmadi hərbçilərlə görüşdü, strategiya müəyyən etdi, taktikanı və doğrudan da çox böyük Azərbaycan xalqı üçün qurur verici bir hadisədir. Mən Cənab Prezidentə bir daha təbrik edirəm, ona təşəkkür edirəm. O cümlədən onun sadiq silahdaşı Mehriban xanımı təbrik edirəm, ona təşəkkür edirəm ki, bu günlərdə həmişə Cənab Prezidentlə bir yerdə oldu və Azərbaycan xalqına belə bir böyük sevinç bəxş etdilər. Biz deməli müharibə ilə bağlı danışacağıq sizdən, çünki biz bir cəmiyyət olaraq işğala, erməni təbliğatına qarşı mübarizə aparırdıq və sahibkarlar da həm də döyüşürdülər bu cəbhə bölgəsindəki sahibkarlar. Buna bağlı danışacağıq, amma gəlin əvvəlcə bu qlobal sahibkarlıq həftəsi nədir və Azərbaycanda bununla bağlı hansı tədbirlər, başa düşürəm pandemiyadır, amma hansı tədbirlərin görülməsi planlaşdırılır? Bilirsiniz ki, bu qlobal sahibkarlıq həftəsi qlobal sahibkarlıq səviyyəsi tərəfindən 2007-ci ildə təsis edilibdir. Bura 180 ölkə üzvdür. Burada hər il deməli noyabrın 3-cü həftəsində keçirilir. Burada əsas məqsəd dünyada sahibkarların uğurlarını bir-birinə çatdırmaq, nailiyyətlərini göstərmək, o cümlədən uğursuzluqları müəyyən etmək, onu təhlil etmək, uğursuzdan çıxış yolunu müəyyən etmək, dövlət özəl sektor dialoqunu müəyyən etmək. Yəni bu çox böyük bir hərəkatdır. Düzdür, bu il pandemiyaya görə daha çox onlayn formasında tədbirlər keçirilir. Ancaq bu artıq 2007-ci ildən bir hərəkat formasını keçibdir. Bizdə də bu Azərbaycanda
qeyd olunur və bu işə biz deməli İqtisadiyyat Nazirliyi ilə onun digər qurumlarla bir yerdə Sigorta Sahibkarlıq Agentliyi ilə Azpromo ilə bir yerdə biz bu həftəni keçiririk və biz burada da silsilə tədbirlər planlaşdırmışıq və bu tədbirlər bu gün sabah həftənin sonuna qədər keçiriləcəkdir. Burada məqsəd Azərbaycanda sahibkarlığın inkişafı dövlət özəl partnyorluğudur və burada xüsusi vurğulamaq istəyirəm ki, bunun bir fürsət də bu gənc sahibkarlar üçün bu yeni bir fürsət yaradır. Deməli, burada sahibkarlara startaplarının yaranmasına kömək etmək, bunu inkişaf elətirmək. Biz dünyada elm, texnika sürətlə inkişaf edir. Sahibkarlıq yeni nailiyyətlərdən istifadə edir. Bu da bu həftə çərçivəsində belə görüşmələr, belə reklamlar, belə sərgilər keçirir. Yəni ki, bu qlobal sahibkarlıq həftəsi dünya üçün çox bir artıq bayrama çevrilmişdir. Bu artıq dünya sahibkarlarının bir bayramıdır. 2020-ci il sahibkarlar üçün bir sınaq il oldu sanki. Həm əvvəlcə pandemiya sahibkarlığa mani olan səbəblərdən birinə çevrildi. Düzdür, Azərbaycanda dövlət səviyyəsində sahibkarlara dəstək göstərildi. Amma Azərbaycan sahibkarları həm də Ermənistanın hərbi təxribatından əziyyət çəkdilər. Çünki Ermənistan cəbhə xəttini o qədər genişləndirmişdi ki, hətta cəbhə xəttindən 70 kilometr kənarda yerləşən Azərbaycanın ikinci böyük şəhəri Gəncə belə bombalanırdı və mən həmin vaxtlar Gəncədə idim. Mən görürdüm ki, sahibkarlar fəaliyyətlərini dayandırmadılar, Gəncəni tərk eləmədilər və hətta bununla belə həm də cəbhəyə də yardımlarını etdilər. Həm ordumuza, həm bu Ermənistan təxribatından əziyyət çəkən insanlara, evsiz qalan insanlara. Bu sahibkarlığımızın bu ilini necə qiymətləndirirsiniz və xüsusilə bu müharibə dövründə, 44 gündə? Mən hesab edirəm ki, bizim Azərbaycan qəzetində 27 oktyabrda bir yazımız sahibkarların təmsil edən bir yazımız çıxdı. Yazının başlığı belə idi ki, Azərbaycan sahibkarları Ali Baş Komandanın müsələsgərləridir. Doğrudan da mən hesab edirəm ki, Azərbaycan sahibkarları tam cənab sizin ətrafında birləşdilər və çox, belə deyək ki, bütün çağırışlara çox düzgün reaksiya verdilər, hərəkət elədilər, dəstək verdilər. Və burada birinci olaraq biliriz ki, ölkədə müdafiə fondu var. Demək olar ki, sahibkarlar kiçiyindən böyüyünə qədər böyük əksəriyyəti bu fonda vəsait köçürdülər. O cümlədən, belə deyək də, bunu çox da reklam eləmədən hərbi hissələrə... Fərdi şəkildə bəli görürüm sahibkarlar eləyirlər. Biz düzdür bunu, belə deyək də, ümumi formada konfederasiya koordinasiya eləyirdik. Hərbi hissələrə müxtəlif formada çatışmamazlıq, dərman, bu formada köməklər edildi. O cümlədən, belə deyək də, bu zərər çəkən sahələri, mən açıq deyə bilərəm ki, burada Göranboy rayonuna, Tərtər rayonuna, Bərdə rayonuna, Azəbədə rayonuna və digər rayonlara sahibkarlar müxtəlif formada olan zəruri ehtiyacları qarşılamaq üçün köməklər elədilər. Hətta bir köməklə deyim ki, bilirsiniz ki, biz Bakıda noyabrın 2-sində Türk Ticarət Sənayə Palatasının toplantısını keçirdik. Azərbaycan dəstək üçün bizim həmkarlarımız gəlmişdir bura. Və həmin tədbirdə də yenə bir maşın yük bölgəyə göndərildi ki, onlar bizim qardaşlar tərəfindən o ölkənin sahibkarları adından bizim qardaşlara kömək elədir. Yəni sahibkarlar bu ərzdə tam elə həmin yumruq kimi birləşərək cənab prezidentin bütün çağırışlarına dəstək verdilər və heç kimi iş yerinə getmədi. Yenə məhsul istehsalı biliriz ki, pandemiya iqtisadiyyatları dünya iqtisadiyyatında böyük zərbə vurubdu. Ancaq bu bizim hökumətimizin, İqtisadiyyat Nazirliyinin dəstəyinlə, onun qurumları, vergi qurumu, əmlak qurumuyla bərabər bir gün Azərbaycanda ümumi daxili məhsul cüzi sürətdə aşağı düşmüşdür. Əmək haqqılar ödənilir, iş yerindən demək olar ki, heç kəsi iş yerindən çıxartmırlar. Bunlar hamısı Azərbaycan sahibkarlarının cənab prezidentin böyük xidmətlərinə balaca bir tövbəsidir. Və sahibkarı indən sonra da bu cür işləri davam etdirəcəklər, bu cür işlərdə daim dövlətimizin, hökumətimizin yanında olacaqlar. Bu fərdi vətəndaşlarla yanaşı, həm də sahibkarlar ziyan çəkdilər bu müharibə dövründə. Kiminin mağazası dağıldı, kiminin malı yandı raket düşməsi nəticəsində. İndi hazırda bu ziyanın məbləği hesablanır, miqdarı hesablanır. Sahibkarların Ermənistanı məhkəmə vermək niyyəti varmı və siz bu işi necə koordinasiya edəcəksiniz ki, ziyan çəkən sahibkar Avropa məhkəməsində tutaq ki, Ermənistandan ona dəymiş ziyanı tələb eləsin?
Mən açıq deyim ki, siz bilirsiniz ki, bayaq da elə çıxışımda dedim ki, biz İqtisadiyyat Nazirliyinin qurumlarla birgə əməkdaşlıq, o cümlədən onlardan bir də kiçik orta sahibkarlıq agentliyidir. Onlar bugün burada bunun çotunu aparırlar ki, hesablayırlar ki, hansı rayonda, hansı bölgədə nə qədər zərər dəyibdir. Təbii ki, bu ümumiləşdirilərdən sonra biz belə bir müraciətlə, belə bir beynəlxalq biznes sahəsində də arbitraj məhkəmələri var. Müraciət edə bilərik. Bu barədə biz indi sabah rəis heyətinin bir geniş tərkibli iclasını keçirəcəyik və orada da bu məsələni müzakirə edəcəyik və hesab edirəm, təbii ki, bu göz qabağındadır ki, bunlar Azərbaycana bütövlükdə böyük zərər dəyib, zərər milyardlarla ölçülür, o cümlədən də Azərbaycanda sahibkarlığa. Elə indi heç də təsadüf deyil ki, dünən cənab Ali Başkomandan belə deyil, işğaldan az donmuş bölgələrə getdi və birinci vitse-prezidentlə, Mehriban xanımla və görün, orada bir dənə daşı-daşı da qoymuyorlar. Təbii ki, bunlar hamısı yenidən qurulacaqdır, yenidən tikiləcəkdir birinci infrastrukturla, yol, ışıq və əlaqla. Təbii ki, bunların hamısında Azərbaycan sahibkarları fəal iştirak edəcəklər və təbii ki, dövlətimizin qoyduğu qaydalarla dövlətimiz qoyduğu prinsiplərin biridir. O cümlədən, maliyyə sektoru da bu sahədə öndədir. Bizim bu günlərdə Banklar Asosiasiyasının bir yığışması nəzərə tutulur və bizim banklar bura hansı imkanlar verəcəklər və o cümlədə mənim özümün, yəni mən rəhbəri olduğum Aqrar Kredit Təşkilatı da bu bölgədə bir iki filialın açılmasını planlaşdırırıq və sahibkarlara, xüsusən də kənd təsərrüfatı sahibkarlarına mikro kreditlərin verilməsini planlaşdırırıq ki, biz burada insanlara ilkin kapital olaraq kiçik kreditlər verək ki, bunlar orada kənd təsərrüfatı inkişaf etsin. Biz ki, bu azad olan rayonlarda bölgədə çox böyük potensial var. Və o cümlədən böyük kənd təsərrüfatı potensialı var. İstər Füzuli rayon olsun, istər Cəbrayıl rayon olsun, istər Zəngilan, Qubadlı və o cümlədən Şuşa isə bizim bir həm turistik mərkəzimizdir, həm bir mənəvi mərkəzimizdir, həm də bir oranın özü də vaxtilə bir müxtəlif sənaye məsələləri olmuş, orada müxtəlif istehsal məsələləri olmuş. Bunların hamısının bərpa olmasında Azərbaycan sahibkarları, sahibkarlıq konfederasiyası və o cümlədən də onun, yəni ki, üzvlər, sahibkarlar fəal iştirak edəcəklər. Yəni, dövlət onsuz da bərpa işlərini həyata keçirəcək, amma dövlətə də dəstək lazımdır və sahibkar burada necə ki, biz müharibə dövründə bir cəmiyyət olaraq dövlətin yanında olduq, ona dəstək olduq və bundan sonra bərpa məsələlərində də yəqin ki, sahibkarlar dövlətə dəstək olacaqlar. Biliriz ki, dünyada belə bir deviz var, belə bir çalışırsa, dövlət özəl sektor partnerluğu. Burada bizdə Azərbaycanda bunun çox yaxşı nümunəsi var. Yəni, istər ilk olaraq İqtisadiyyat Nazirliyi, onun quruluşlarına sahibkarlar çox yaxından əməkdaşlıq edirlər. O cümlədən bizim Mərkəz Bankın nəzdində sahibkarlıq şurası var. Yəni, sahibkarlar narahat edən məsələlər, sahibkarların maliyyə əl çatanlığına kömək etmək üçün Elman müəllim rəhbərliyi ilə çox böyük işlər görülür və mütəmadi sahibkarlar narahat edən məsələlər araşdırılır. Və təbii ki, həm ki, sahibkarı ən çox narahat edən məsələlərdən biri maliyyə əl çatanlığıdır. Bununla bağlı, belə deyək də, çox dialog formasında işlər görür. O cümlədən Kənd Təsərrüfatı Nazirliyi ilə, Kömürlük Komitəsi ilə bizim müxtəlif əməkdaşlıq şuralarımız var ki, biz sahibkarlar narahat edən məsələlər daim araşdırırıq, öyrənirik və sahibkarlara dəstək veririk. Və təbii ki, sahibkarlar həmişə bunu hiss edirlər öz cari fəaliyyətlərində. Heç də təsadüf ki, bu inkişafın əsas məğzi də bu diyaloğun olmasıdır, belə bir inkişafın olmasıdır, belə bir əlaqənin olmasıdır. Bilirsiniz ki, bu barədə çoxlu, sizin studiyada söhbət eləmişik ki, elə bu pandemi dövründə də Azərbaycan dövləti, Azərbaycan hökuməti, Nazirlər Kabineti daim sahibkarların yanında oldu. Vergi güzəştləri, digər üsumlardan güzəştlər, aşağı faizli kreditlər, faizin böyük bir hissəsinin və yaxud da tamamının dövlət tərəfindən ödənilməsi. Yəni, demək olar ki, sahibkarlarımız burada, belə deyək də, mən hiss edirəm ki, dövlətin qayğısını hər an hiss elədilər. Və bu proses də bugün də davam edir, bugün də gedir və mən xüsusi vurgulamaq istəyirəm ki, İqtisadiyyat Nazirliyi sahibkarlarının istənilən çağırışına reaksiya verir. İstər sahibkarlar konfederasiya olsun, istər ayrı-ayrı asosiasiya formasında sektorlar üzrə çox mühüm işlər aparılır və bu işlərdə davam elətdirilir. Məhəmməd müəllim, ilin başa çatmasına 40 gündən biraz artıq qalıb.
Düzdür, ilin sonunda yəqin ki, rəqəmlərlə biz bunu görəcəyik. Amma ümumilikdə qiymətləndirsək 2020-ci ilin sahibkarların işindəki, həyatındakı rolunu. Çünki biz qiymət artımı, qıtlıq görmədik. Baxmayaraq ki, pandemiya var idi, sonra 44 gün ərzində çox qızğın və gərgin müharibə getdi. Necə keçdi bu 2020-ci il sahibkarlar üçün? Mən hesab edirəm ki, təbii ki, 2020-ci il bir sınaq dövrüdür, bir imtihandır. Bizim dünyada belə bir şey var da, bu həmişə sahibkarlar daim axtarışda olurlar. Bu, yəni, belə deyək, böhrandan da bir çıxış var, böhranın özündə bir fürsət var. Yəni, sahibkarlar daim təbii ki, təhlil edirlər. İndi artıq hesab edirəm ki, dünyanın da belə bir iqtisadi coğrafiyasında bir artıq dəyişiklik olur. Dünyada artıq yerli istehsala maraq artır. Hər bir ölkə özünü təmin etmək üçün düşünür. Və bu sahədə də hesab edirəm, nə qədər belə deyiniz, Azərbaycan sahibkarları üçün çətin olsa da, bu bizim cənab prezidentin köməyi ilə, cənab prezidentin tapşırıqlarla Azərbaycan sahibkarları böyük bir əziyyət çəkmədilər və yeni işlərə, yeni çağırışlara da hazırdılar. Mən hətta bunu deyim ki, biz elə Türk Ticaret Sənaye Palatasının bizdə Bakıda keçirilən konferansının da adı belə idi. Azərbaycan sosial-iqtisadi inkişafının yeni dövrü. Burada məqsəd ondan ibarət idi ki, biz bu yeni dövrdə Azərbaycanı, baxmayın, birdən-birə 25 rayon işğaldan azad oldu. Bunlar tam yenidən qurulmalıdır. Bu sahibkarlar üçün bir yeni fürsətdir. Təbii ki, yəqin ki, bu artıq bizdə olan məlumata görə hökumət bu sayda proqram hazırlayır, əlavə maliyyə vəsaitləri cəlb olunacaq və bunlar hamısı sahibkarlara, demək, yeni iş yeri yaratmağa, yeni işlər görməyə böyük bir imkan yaradacaqdır və sahibkarlarımız da buna, bu çağırışlara hazırdırlar. İnşallah sahibkarlarımız o həmin rayonlarda, həmin ərazilərdə iş görməyə də maraq göstərəcəklər. Bəli, nəinki maraq göstərilir, artıq hazırdırlar, bizə müraciətlər daxil olur və ilk olan işlərdə, istər infrastruktur layihələrinin icrasında, istər digər məsələlərdə, yəni ki, Azərbaycan sahibkarları həm iş görmək, həm də sosial tərəfdaş kimi, həm də korporativ sosial məsuliyyətlərini hiss edirlər, hansı işlərdə bəzən də hətta kömək etmək, hansı işlərdə öz vəsaitləri hesabına iş görmək, bu sahədə böyük işlər görülür. Elə həftə çərçivəsində də biz bunu müzakirə edirik. Elə bugün bizim asosiasiyalarının təşkilinlə bağlı tədbirimiz oldu. Bizim region nümayəndələrindən elə deməli Azərbaycan sosial iqtisadi inkişafının yeni dövr mövzusunda bugün görüşümüz oldu. Sabah rəyasət heyətinin geniş tərkibimizdə olacaq və bu tədbirlər həftənin sonuna qədər davam edəcək. Burada da ancaq və ancaq bir məqsəd var. Cənab Ali Başkomandanın yanında olmaq, Azərbaycanın inkişafına öz töhfəmizi vermək. Sahibkarlar üçün həm də bir məsuliyyət məsələsi pandemiya ilə bağlıdır və pandemiya təəssüf ki, davam eləyir, xəstəlik sayı artmaqdadır hər gün. Müəyyən qədər bəzi günlərdə azalma olsa da, amma ümumilikdə tendensiya artım göstərir. Sahibkarların bu məsələdə məsuliyyəti və vəzifələri nədən ibarət olmalıdır? Biz artıq neçə aylardır bunu danışırıq? Mən hesab edirəm ki, biz bu barədə çox düzdürsünüz ki, biz danışırıq. Təbii ki, bu 44 gün müharibə, bu bizim şanlı qələbəmiz insanlarda biraz sevinç hüsusu, bəlkə də biraz onu unutturdu, belə bir şeylər oldu. Hər kəs müəyyən şeyini heç gözləmədən meydanlara axışdı və ələxra. Ancaq artıq yenə biz bu sahədə işlər görürük və bunun həmən o pandemiyanın əsas prinsipləri ki, maska, məsafə, gigiyeniyə bu vəzifədə işlər görülür və bugün demiyoruz ki, şirkətlərin böyük əksəriyyəti çalışırlar ki, işçilərin həm işləsinlər, ancaq hamısını işə çıxartmasınlar, az sayda çıxartsın və hesab edirəm ki, yaxın zamanda bizim hökumətin, operativ qərargahın tapşırılan rayət olunacaq, bu göstəricilə də Azərbaycan uğur qazanacaq. Sahibkarlarımız da bu sahədə dəstək verməyə hazırdırlar və hökumətimizin qoyduğu qaydalara, kurallara rayət eləməyə, əməl etməyə hazırdırlar və onların şərəf borcudur. Çox sağ olun, Məhəmməd müəllim, minnətdaram. Gəldi studiyamızda suallarımızı cavablandırdınız. Qeyd edim ki, dünyada qlobal sahibkarlıq həftəsi qeyd olunur. Bu həftə hər ilin noyabr ayının 3-cü həftəsinə təsadüf edir. Biz Azərbaycan Sahibkarlar Konfederasiyasının prezidenti Məmməd Musayev ilə həm sahibkarlıq həftəsi, həm də bu həftə fonunda Azərbaycan sahibkarlığının bugünkü vəziyyətini və 2020-ci ildə keçdiyi yolu müzakirə edirdik. Sağ olun.